1959-cu il. Azərbaycan kinoindustriyasında ən qızğın, ən parlaq illərin məhsulu olan Onu Bağışlamaq Olarmı filmi məhz bu ildə yaranır. Məhəmməd Hüseyn Təhmasibin Bahar piyesi əsasında ekranlaşdırılan bu filmin rejissoru Rıza Təhmasib olub və bu onun kinoda son iş olub. Bu film həm də Əminə Yusif qızının səsləndirdiyi ilk film, aktyor Muxtar Maniyevin kinodakı ilk və teatr rejissoru, teatr aktyoru kimi tanıdığımız Mehdi Məmmədovun isə kinodakı ilk və son işi kimi yadda qalıb. Bütün bunları əbəs yerə sadalamadıq. Məsələ bundadır ki, indi haqqında bəhs eləyəcəyimiz mahnı da Onu Bağışlamaq Olarmı filmindəndir. Söhbət Əziz Sürət mahnısından gelir. Əziz Sürət mahnısının bəstəkarı Tofiq Quliyev, sözlərinin müəllifi isə şair Zeynal Cabbarzadədir. Ümumiyyətlə, musiqi tariximizdə tandem kimi, bəstəkar şair tandemi kimi qeyd oluna biləcək nümunələr arasında Tofiq Quliyev və Zeynal Cabbarzadə xüsusi yer tutur. Onlar istər film üçün, istər sərbəst şəkildə yazdıqları mahnı nümunələri kifayət qədərdir. Əziz Sürət mahnısını Onu Bağışlamaq Olarmı filmində sevilən sənətkarımız Firəngiz Əhmədova ifa edir. Daha sonralar isə bu mahnını öz repertuarına əlavə edərək sevilən böyük sənətkarımız Rəşid Behbudov da böyük şövqlə konsertlərində ifa edərdi. Bugün isə verilişimizdə Tofiq Əhmədovun rəhbərlik etdiyi estrada orkestrinin müşayiəti ilə fərqli bir ifaya qulaq asacağıq. Vokalçı SSR xalq artisti Lütfiyar İmanovanın ifasında. Her yanda bak gül açılır